İndi dostsuz Toliklə? Yox. Yenə danışmırsınız? Yox, düşmən də deyilik. Amma dost da deyilsiniz. Yox, dost da deyiləm, düşmən də deyiləm. Amma yaxın ola bilər sənə Tolik? Yaxın düşünürəm, yox. İçdən, bilirsiniz necə, pis və yaxşı adam anlamını qoyuram bir kənara. Bir var sənin adamın və var, есть твой человек, не твой человек. Mən düşünmürəm ki, mən elə bilirəm ki, Tolik də mənim barəmdə eyni düşünür. Çünki o enerjidən onu otururam, isə onun mütləq ayrılış yolu da var. Ürəkdən ürəyə yol var. Mən düşünürəm ki, biz eyni. Amma durum deyim ki, nəsə bir belə nifrət eləyirəm və yaxud nəsə belə yox. Sadəcə vaxtı zamanında mənim anamın göz yaşlarına səbəb olub. Ona görə içimdən bir o qədər də eşq, sevgi hissləri yağmır. Amma eyni zamanda da elə düşmən kimi bir münasibətim də yoxdur. Yəni Allah onun da kömək olsun. Yəni paralelsiz bir-birinizə. Neytral. Yəni əsla istəmərəm nəsə pis bir şey olsun. Nəinki ona, kimsə. Allah şahiddir. Amma bir belə bir incilik, bir qırıqlıq var. İncilik yox, adam dostundan incər, uman yerdən incər. Yəni də bir belə belə ögeylik fason yatdıq bir şey var. Amma görəndə əlbəttə ki, səmimi şəkildə salam da verirəm, salamını da alıram. Belə yəni.